Take a breath, rest your head, close your eyes, you are right. Just lay down to my side. Do you feel my heat on your skin? Take off your clothes, blow up the fire. Don't be so shy, you're right, you're right. 15 aprel tarixində Bravo supermarketlərinin ilki öz qapılarını Bakıda Gənclik Molda müştərilərinə açdı. Bravo ərzaq və qeyri-ərzaq mallarının geniş seçimini təqdim edir. Burada ən tərəvətli məhsullar çox aşağı qiymətlərlə təklif olunur. Bunların hamısı geniş keçidlər, qiymətlərin dəqiq təqdim edilməsi və kassada sürətli xidmət müştərilərə asanlıqla bazarlıq etmə imkanı yaradır. Bravo İngiltərədə parakəndə satış sahəsində aparıcı brend olan Waitrose və Fransanın parakəndə satış üzrə dünyaca məşhur brendi olan Casino ilə eksklüziv əməkdaşlıq sahəsində çox rəqabətli qiymətlərlə beynəlxalq brendləri Azərbaycana gətirir. Bravo həmçinin kosmetika, tekstil, məişət texnikası, elektronika və uşaqlar üçün malların geniş seçimini təqdim edir. My heart just raced so much faster. I drowned myself in your holy water. Allah canını sağ eləsin. Uğurlu olsun, bütün Allah xalqımıza pul yetsin, cəmatə gəlsin, alver eləsin, nə deyə bilərim? Münasibdir, yaxşıdır. Təəssüratlarımız çox xoş oldu, çünki bizə yaxın bir yer idi. Bu qiymətlər də münasibdir, həm də ki, rahatdır. Yəni, gəliş, gediş, içərdə gəzmək, uşaqla çox asandı, yəni ona görə. Təbii ki, xoş təəssüratlarla. Çox gözəldir, çox razıyıq, evimizə yaxın, şəraiti çox qəşəng. Təbrik edirik, hamımıza rahat əlverişlidir. Çox sağ olun. Bu marketin yəni, böyüklüyünə görə məncə Azərbaycanın ən böyük marketlərdən biridir və ilk dəfə məncə Azərbaycanın burada açılıb və davamının gəlməsini gözləyirik. Mənə belə ki, ən təmiz, məncə digər marketlərin nisbətən ən gözəl marketlərdən biridir. Fikirləşirəm ki, Bakıda olan ən böyük mağazalardan biridir. Yəni, uğurlarını gözləyirik. Mən firma işçisi olaraq bildirmək istəyirəm ki, yəni, marketin uğurunu gözləyirik. Ucuzluq baxımından, genişlik baxımından, rahatlıq baxımından, bol çeşid baxımından yəni, uğurunu gözləyirik marketin. Yəni, çox yaxşıdır. Əlverişlidir, bizə məkəxşidir, məktəbdən çıxanda bizim üçün yaxınlıq gəlir. Belə inşallah qiymətlər də sərfəli olar. Bugün açıldı supermarket. İlk gün olduğuna görə biz də gəldik, istədiyi məhsullara baxaq, yəni çeşidlər necə olduğuna. Və gəldik, məmnun qaldıq, çünki çeşidlər həqiqətən çoxdur. Xaricdə təhsil aldığım müddətdə, orada yaşadığım müddətdə mağazalarda aldığım məhsullar hətta burada var və bu məni çox sevindirir. Çünki bir növ nostalgi yaşamaq da yəni bu mağazayla, supermarketlə mümkündür. Mən Bravo-nu təbrik edirəm və onların işçilərinə gələcəkdə uğurlar arzulayıram. İlk növbədə bura ilk dəfə girəndə çox xoşuma gəldi. Həm çox genişdir, həm çox işıqlıdır. Dizaynı da çox qəşəngdir. Mən başqa bir marketdən alış-veriş eləyirdim, amma buranı görəndən sonra yəni 100% buradan edəcəm. Məncə malların növləri də burada daha çoxdur və genişdir.